спонсор Премиум Банк. Хусуси спонсорлар Бизон, Монтана рестораны, Апшерон тижарет меркези. Шоунун гайдалары. Фанатлар, гейри фанатлар ва элеже де ади инсанлар танымыш конагымыза өз суаларыны вермей үчүн меканымыза топлашыблар. Эгер конак жавабларында сэмими олмаса, херкесин масасынын хесабыны ödemeli olacak. Йох, эгер бүтүн суаларына сэмими жавап берерсе, онда бүтүн ейб ичмей апарыжыларын хесабына olacak. Муш олсун. Şöhrətli aktor, Joker obrazını canlandıran aktorlardan biri Heath Ledger belə bir söz deyib ki, sizin üzünüzü güldürən insanlardan əsla imtina etməyin. Yəni, bizi deyir də azıq, hə? Əslində, hə, çünki hər şənbə günü 20:00-da biz bir balaca lazımlı adamlara uğruq. Bəli, həm üzünüzə təbəssüm yaradmağa səbəb oluruq, həm də ziyafət veririk. Bugün sizin gününüzdür. Premium Bankın baş sponsorluğu ilə Zarafat Bir Yana başladı! Düşünürəm ki, indi məşhur olmaq bir balaca asandır. İstənilən insan istədiyi videonu çəkib sosial media platformasına yükləyə bilər və həmin video 2 milyon, 3 milyon baxış gətirə bilər adama. Hamı məşhur ola bilər, amma sevilənməz. Niyə? Sən də bilməm kimə söz atırsan. Aha. Amma bizim bugünkü qonağımız sosial media hesabına məşhur olmayıb. Bilmirəm, Wikipediyasını özü yazıb yoxsa yox, qonağımızı təqdim edəyik. Eləyək. Aktyor, rejissor, senarist, şovmen, aparıcı, stand-upçı Ferda Amin! Bugün xərcləməyə gəlmişik. Bugün xərcləməyə gəlmişik. Nəyə istəyir gəlir də sən, nə işin var orada? Bu boyda səmimiyyətdən sonra səncə mən burada şot verəcəm. Bilmək olmaz qardaşım. Sənin o döşəyin altına yığdıqlarım var. Bugün hamısı bu cəmaatin şotunu verəcək. Onlar hamısı xərcləmişəm. Rizad, hamının xəbəri var, hamının xəbəri var. Görsə, axır ki, Fərda buradadır dostlar. Sizin çox saylı xahişlərinizlə, bizim çox saylı xahişlərimizlə Fərda gəldi. Kommentlər yazılırdı ki, Fərda hanı, Fərda hanı. Özü yazırdı, düzdür, fake profillərdən, amma necə, Aycan, ən kənizi sən davam edin. Yaxşısan. Yaxşı ya, qız böyüdü. Sən başın çıxır geyimisən bunu, yoxsa geyindiriblər sənə? Yox, çıxır, geyindiriblər. Fərda, hamıya verdiyim standart bir sualdan başlamaq istəyirəm. Ən çox verdiyin hesab indiyə kimi nə qədə olub? 9-cu sinifdən işləyirəm. Bank nömrələri çıxır. Allah, xaş edəm, imkanlı şəxslərdən mənə kömək. 9-cu sinifdən işləyirəm və özüm öz hesabımı ödəmişəm illərlə. Elə vaxt da tanındım ki mən. Bab balaca bir oğlan edin. Alverti. Alver eləyirdim. Əvvəllər talkuşkalar... Sən tək səbir vaxtından varsa, yoxsa daha əvvəl. 9-cu sinif abi. Doqqıncı sinifdə, hə. Qonşularda zətdə, misal üçün, alver eləyənlər var idi. Onların malını aparıb satırdım. Böyük aeroport sunkaları deyirlər. İndi elə adı elə helə qalıb. Onun aeroport sunkaları. Çox yekə idi. Özüm də balacaydım. Yerə sürtülürdüm. Onu belə düyünlüyürdüm qulpunu. İçirdim də onun içində. Birin belə keçirdirdim, birin belə. Balaca iki dənə torbaba belə gedirdim bazara. Gedirdim, satırdım, gəlirdim. O yeri boş qayıdırdım. Bir qız xeylağı mənim yüzümə baxsın. Bir xanım mənə nə bilim. Ay Allah, bu nə yaraşıq ağlandı. Heç yaraşıqdan xəbərim yoxdur, da. Mənim yenə deyirəm. Amma əslində indi məşhursan olmaq. Yəni aeroportda xəyal var da yox idi. Güzgüz bilmirdim mən necə görsənirəm. Ancaq pulaya bildim, ancaq işləyirdim. Gəldi, çıxdı tək səbir, 22 yaşında tanın. Mənim nə boyda boyum varmış. Yaxşı qutardıq, başqa şey fikirləş. Mən necə yaraşıqlıymışam. Ha, tək səbirdən sonra başladım yavaş-yavaş artıq sevilməyə. Ondan sonra xanımlar da baxdı. Əsas da, düzdür, deyirlər, ən çox xanımlar baxacaq. Kişilər daha üstünlük təşkil edirlər.
bilmirəm deyə. Amma yenə də, yəni... Amma var, əsas o da var, xanımlar da var. Sevənlər çoxaldı. Ən böyük hesabım isə öz ad günümdə olub. Endirimlə 2100 manat hətta belə. Endirimlə nələ? Mənə elə gəlir, bu gün Fərdanın ikinci ad gününü qeyd eləyəcəyik. Dostlar, rahat yeyin için. Təsəvvür edin, siz də Fərdanın ad gününü qeyd 2100 manat dedin sən? Hələ mənim nə hekayələrim var, sənmi hekayələr. Şəhətli sən verərsən, səni verəcəm. Ad gündə hesabı kim verdi? Mən o maraqlıdır. Mən verdim də, deyirəm 2100 manat. Səndə ürək yoxdur 2100 manat verəsən, mən səni tanıyıram axı. Pardon, səndə ürək zalsan, belə pul xərcləməklə alıcaq çıxarmısan? Pardon, mənə tanımırsan. Səni son yaxşı. Ona görə deyir, səni tanımır. Sən ora baxırsan, mən sənə baxıram. Mən öz ad günümdə, öz hesabı bağlan oğlana. Sən indiyə kimi verdiyin ən böyük hesab nə qədər olur? 7300 manat. Bakıda it olub uluyaram. Əgər bu 7300 manat. Dondurma. 7300 manat. Bax, bu dəqiqə olsun o ad günü. Sənə 10 min pul verir. Var ha. Bax, heç edinmirəm. 10 min pul versin. 7000 ki gələ hesabı özün ver. Yenə o 10 mindən sonra yenə gözləyəsən ki mənim hesabım kimi belə. 7300-ə inanıram, manata inanmıram. Bolivar ola bilər, rupiya ola bilər. Yəni 7300 manat. Ayam. Dollara bax. Bu qıyıb 10 min verib başında tükəkdirmir. Öyünə olmaqdırsın ha. Hər bir şey belə sevirlər. Düzdürmürəm? Ehtiyac var ki. Yox, yox. Tamaşaçılarından az olur. Azər sənə nə olur? Mənim dostum gəlib bizim verilişimizə qonaqsan, burada ona nəsə deyirsən ki, səndə o ürək yoxdur. Azər o bu gün var, sabah yoxdur, biz bir yerdə yeyək. Hə, bir yerdə güya nə xeyrində yeyək. Bu gün var, sabah yoxdur, nə deyək? Mən şəhərdə yaşayıram. Mənə çox deyirdilər ki, burada qalıram. Elə bir rayondan qonaqlar gəlir. Biz verilişi tək aparam, amma dedim, yox o dostumda. Özdə sənə bir söz deyim, ikimiz bu verilişi daha maraqlı apara bilərdik. Möhtəşəm olar. Möhtəşəm olar. Mən də sənə kömək eləyərdim, nəsə yaradardıq da. Ancaq çox hayır olar. Belə nə bilim. Sən mənə tək qoysan, Azər. Yox, fikir kimi deyirəm, necə olar? Sən Əlimbəddini tək qoydu, indi sən mənə tək qoyursan, əybi yox. Gəl vay, vay, vay. Qoy gəlsin. Qısa olaraq bir dənə formatımızı xatırladım dostlarımıza. Hər birinizin masasında belə işarələr var dostlar. Verilişin sonunda bu aradan istifadə eləyəcəyik. Bizim dostumuz səmimidirsə, hamı göy işarəni göstərəcək. O deməkdir, hesabı biz veririk. Amma bunu göstərsəz, desəz ki, Fərda cavablarında elə də səmimi deyil idi. Mən elə yer sonda Fərda hər birimizin hesabını bağlamalı olacaq dostlar. Yadda saxlayın bunu. Amma yerindəcə istəmədiyin suala cavab verməyə bilərsən. Deyə bilərsən, bu nə sualdır? Ümumiyyətlə mənə verirsiniz. Amma hesabı bağlayırsan. Nicatda o elə sual var. Hesabını bağlayır. Amma həmin insan həmin masanın hesabını yerindəcə bağlayır. Dostlar başlayaq. Başlayaq cavablarla. Xoş gəlmisiniz. Hamını xoş gördük. Fərda bəy sizdə. Adınız nədir? Jalə. Jalə xanım, buyurun. Fərda bəy, siz möhtəşəm performans göstərməyinizə baxmayaraq artıq 2 dəfədir ki, Komediya xanadan ayrılmışsınız və 3-cü dəfə yenidən gəldiniz və mənə maraqlıdır ki, növbət dəfə nə vaxt ayrılacaqsınız? 3 dəfə olur. Qardaş. Valla, hekayəmdə nə yazılıbsa odur. Onu qurmuşdum, gedim, qaydacam deyə bir şey yoxdur. Siz onun səbəbinin, əsl səbəbini bilsəz mən ora necə qayıtmışam? Həyatımızda bütün uğurların nöqtələri ki var, orada Tanrının izi var, onu yadınızdan çıxartmayın. Və mənə çox şey yuxuda agah olubdur. İnanın Allaha, məni çox yaxın bildiyim bir insan, bir xanım, və bunu ilk dəfə də deyirəm Azərbaycan efirində, yuxuda özü məni aldatdığını deyib, yuxuda. İl yarımdır, bərabərik. Şübhəm də yoxdur xanıma qarşı. Yuxuda mənə dedi ki, mən səni aldadıram. Sən buna layiq deyilsən, ağlaya-ağlaya. Yuxudan duran kimi zəng gəldim. Mən mənə dedi ki, sabah filan saatda gəl filan yerə, filan nömrəli maşından mən minib filan yerə gedəcəm. Və mən getdim, bir maşının nömrəsində problem, maşının rəngi də, markası da. Doğrudan deyirsən. Yuxuda deyir bunu. Andola nemətə, bərəkətə, nə deyim bax. Və getdim, o adam orada tutdum, küçənin ortasında sözümü də dedim. Mən deyim, ağlayaqlar ki, onu sənə kim deyib, ben sənə? Özün, özün. Özün. Və mən, maşınım da vurulmuşdu mənim, haradasa bir 10 gün ustadaydı. Dedim, 11-də maşınımı götürürəm. Gəlim, sənə saat 1-də götürürüm. O mənə saat 2 demişdi. Dedim, mən xəstəyəm, qızdırım, əcətirəm, qızdırım, əcətirəm, əcətirəm. Gəldim, saat 2-də dayandım, başlarının altında gözlədim. Ya Rəbbim, ya Rəsulallah, belə yox olarmı yəni? Gəldi, o boz metallik gəldi. Və oturdular, gəldim, qovdum, saxladım. Sürücü bir kəlimə demədi ki, sən niyə belirirsən küçənin ortasında bunun işləridir və yaxud nə, heç nə. Qafımıza çıxdım, çıxdı, getdi. Biz elə-belə yaranmamışıq, onu demək istəyirəm. Hər şey gözəldir. Xanım, yuxuladı. Çox təşəkkür edirəm. Nə olacaqsa olacaq. Sağ olun. Yuxularınıza fikir verin. Bizim verilişin baş sponsoru Premium Bankdan sənə hədiyə var. Təşəkkür edirəm. Çox möhtəşəm bir hədiyədir. Dostlar, alqışlayaq Premium Bankı, xahiş edirəm. Doğrudan çox möhtəşəm hədiyədir. Hər bir bankın özünə məxsus kartı olur. Amma bu kart
Infinity Miles kartıdır. Mən sənə bunun üstünlüklərinin hamısını sayıb sadalaya bilmərəm. Belə bir Infinity kartdır. Premium Bank'ın istənilən filialına yaxınlaşan şəxsiyyət vəsiqəsindən bunu sənin adına keçirdirlər. Bu kartın dəyərini sən bir sənə bax hiss edəcəksən. Deyim be sənə, sən Türkiyəyə tez-tez gedib gəlsən axı. Düzümürəm. Bax, onda hiss edirsən ki, bu kartın dəyəri nədir? Bakıda və İstanbulda pulsuz transfer, sürətli keçid, dünyanın 1300-dən çox havalimanında lanca giriş imkanı, daha nələr, nələr. Çox şey var, bunu demək istəmirəm. Bu sənə sürpriz olsun. Bu kartı verir sənə. Bu kartla Premium Bank'ın istənilən filiyana yaxınlaşırsan, qeydiyyatdan keçirsən, bundan istifadə edirsən. Tamamdır. Adınız nədir? Adım Ramindir. Ramin, nə işlə məşğulsan? Biznes təlimçisi. Təlimçisi. Verilişdən sonra Nicata bir-iki dənə təlim keçə bilərsən yoxsa? Olar, niyə olar ki? Buyur, sualını ver. Sərdə bəy, əvvəl onu deyim ki, mənim uşağım sizinlə keçib. Hətta yadımdadır, yəni uşaq vaxtı həyatda futbol saat 7 şişə oynayanda, saat 7 olan kimi. Sinif yoldaşı olmuşsunuz yoxsa? Hə, bir dayan da, bir dayan da, bir dayan da, bir dayan da. Hə, hə, bildi başa düşdüm. Saat 7 olan kimi uşaqları, futbol zadı, hər şeyi buraxırdım. Çürdüm evə ki, bəs tək səbir başdır, mən burada Fərdəyə baxmalıyam. Uşaqlar indiyə kimi söhürsən. Qapçı çıxdı, getdi. Gəldim, dedim, bir əl üzüm yüyüm özümə gəlim, krantı açdım, havalandım. İsti su gəlir, qardaş. Günün günorta çağı isti su gəlir burada. İllər ətib, evliyəm, bir oğlum da var. Allah sağ ol. Sağ olun, sizinkilər də sağ olsun. O gün baxıram ki, bəs o da sizin verişlərə baxır, gülür, eləyir. Maşallah olsun. Yəni belə görürəm ki, uşaqları babat güldürə bilirsiniz. Mənə maraqlıdır, böyükləri nə zaman güldürəcəksiniz? Sənə lazım idi. Mən həqiqətən böyüklər üçün yaxşı şeylər hazırlamışam. Yəqin sən hələ tam böyüməmsən, o da olar. Tam böyüyən kimi. Sən hələ tək səbirə bax. Bir dəz böyüyəndən sonra mən uşaqlardan sənin telefonunu gedib sənə linklər göndərəcəm, baxarsan. Təzə konsertlər var. Bizim biznesimizi bərbad günə qoymasan uşaqlıq. Uşaqlıq. Xasiyyət. Çox sağ ol. Xahiş edən tamaşaçılarla bir borcu-borcu danışma. Yox, yox. Borcu danışan tamaşaçıyla. Mən başqa mənim ürəyimdir. Mən bilmədim, ey qardaşım, cavab qanə elədi sizi. Qanə elədi sizi. Əva. Tam əyinlədir, getdi, bir il bəst olar. Xoş gəlmişsiniz, adınız nədir? Salam, Nərgiz Qocayev. Qonaq, səmin. Necəsiz? Təşəkkürlər, Nərgiz xanım. Yo, maşallah, çox gözəlsiniz. Xoşbəxt olun, buyurun. Azər axşam verilişlərin birində deyib ki, Fərdə aktyordursa, mən kiməm? Sizdən soruşmaq istəyərdim, Azər axşam kimdir? Azərin özündən sorsam, bak, çox əli olar da, əyqo kimdir yəni? Doğrudan elə deyil, Fərdə aktordursa, mən kiməm? Elə bir şey demişdi. Mən də baxmışam o müsahibəyə, niyə elə deyib? Bəlkə də o gün bu gündür, cavab verə bilərsiniz. Valla, hər kəsin öz mərifəti, öz qanacağı. Necə düşünürsə öz haqqında, qoy elə orada da qalsın. Zətən zaman tamaşaçı özü öz sözünü deyir. Söhbət komentlərdən getmir, şəhərlərdən və trollardan getmir. O küsədə, bayırda insanların sevgisindən gedir. Amma Azər elə bir yaşdadır ki, bizdən də daha öncə başlayanlardan da. Ona görə bir həm ona nəsə deməyin ayıb olar. Amma bu suala cavab sayılmır, yəni onun nəzərinə çatdırın bizim formata görə. Sən suala cavab vermiş olmursun. Əgər mən yəni. Qan elədi? Çox sağ ol. Qalına qala səbəb olacaq deyə bəli. Olsun. Siz onu düşünüb gəlmişsiniz bura. Ki, mən belə bir sual verim, Fərdə də nəsə cavab versin. Saytlar nə yazacaq indi? Başlıq, Nicat. Başlıq yazacaq ki, Azər axşam Fərdə deyir ki, sayanımın quluyam, saymayanımın ağası. Fərdə Azərə axşam cavab verdi. Belə ola bilər. Biz axşam paylaşarıq bunu, başı patlayalım. Yaxşı. Ayda, Əmrah gəlib, Azər, Əmrah! Əmrahın qovmuşsan da sən. Bir dənə oxu da nə ola, baş, söylər, bir kəsəsi yoxdur. Duet, dostum, pencəyi kimdən götürmüşsən, əynivə deyil elə bir. Yox, atan pencəyi. Oversize-dir, hə, elə deyirlər. Buyur, dostum, sual Fərdəyə deyəkin ki. Buyur. Fərdə bəy, bilirik ki, bunu hamı bilir. Siz çox xeyrxalq, əlatçı. Qorxursunuz sual verməyə? Xeyr, götürəm. Bir sözlə, yəni, səxavətli adamsınız. Çox səhv tanıyırsan sən, Fərdə. Yox, mənimləm yəni. Və şəxsən tanıdığım biri var, bir dostum var. Maddi durumu çox aşağıdadır. Və İnstagramda Mavi Tikin ödənişinin tarixi vaxtıdır. Zəhmət olmasa, yəni, 15 dollar köməkli edə bilərsiniz. Bu nə yazıq adamlar, görsən sizə? Axı, belə oldu. Nəyinin maddi durumu başa düşmədim, nədir? Maddi durumu. Yox, İnstagramda nəyin
vaxtıdır? Mavi tikin ödənişin vaxtıdır. Bir mavi adam o mavi tiki borcla daşıyırsa, küpürəsən elə mavi tiki. Mavi. Niyə elə mən o mavi tiki deyinəm? Bax, o nə zülümdür. Vaxtı gəlir zaten, ben pul ödəməlidir. Bu ay mən verdim, gələn ay onun mavi tikini qaldıracaqlar. Kim tıklayacaq onu ondan sonra? Orada Instagram'da görür ki, bu zülümlə, hər ay başqa bir kartdan buna pul ödəyirdi. Siz o xırda işlerde onu necə təllə eləyəcək? Mən bildiyimə görə, gələn ay elmət nə demişsiniz, o ödəyəcək. Nəyinə məşğuldur ki, o minut tıkı daşımaq istəyirdi, o, mən rəsmi adamam. Səyahət üzrə, gəzir alpinistdə dağlara çıxır, yəni belə. Alpinistdə. Bir dənə söz deyim, bax, nəyimizə lazım, nəyinə məşğuldur? Yox, maraqlı, daya 15 ol. Eləmirəm də, eləmirəm, yox, vermirəm. Bəs səxavətli idi, kömək eləyən idi, nə oldu? Mən inanmışdım baba. Sualda nə etdən? Cavab qanı elədiniz siz? Yəni, elədi dayaq. Pəncəri də çıxar, qaytar yəsinə. Hər şeylə razılaşdınız. Əşi, həy, elədin dostum. Qardaş, pəncəri də çıxar, qaytar yəsinə. Elə ehtiyac olur ha. Qurban olun, mənə bir dənə iPhone 15 alın. Mən də dostlarım kimi. Mən də hamı kimi iPhone 15 alın. Mən də S-klas sürmək istəyirəm. Mən 13-dən utanıram. Ehtiyac olur ha. Bəli, mən istəyirəm bizim xüsusi sponsorumuz olan Abşeron Ticaret Mərkəzi haqqında məlumat verim. Abşeron Ticaret Mərkəzi rahat alış-veriş üçün əlverişli məkandır. Burada axtardığınız böyük və kiçik məişət texnikası, mebel, hamam aksesuarları, uşaq əşyaları, xırdavat, təmir, tikinti materialları rahatlıqla tapacaqsınız. Abşeron Ticaret Mərkəzində peşəkar komandamız sizə axtardığınız məhsulu tapmaqda kömək edəcək. Evinizdə nə lazımdırsa bizdə var. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Çox maraqlı bir rubrikamız var. Sırf sənin üçün düşünmüşük bu rubrikanı. Deməli, burada necə olacaq? Əlifbadan bir hərif seçirsən, istədiyin hərfi. Biz sənə verəcəyik bəzi sualları, həmin sualları həmin hərflə başlayan cümləni qurub deməlisən. Yanlış da ola bilər cavab, doğru da ola bilər, uydura da bilərsən, amma istədiyin hərf, o hansı ki hərfi seçirsən, cümlə o hərflə başlamalıdır. A daha rahatdır, A olsun. A. Birin mən deyirəm, birin Nicat. A ilə başlamalıdır cavabın. Düzdür? Adın nədir? Amin. Nə işlə məşğulsan? Adda torpaq keçirdirəm. Bura nə ilə gəlmisən? Atla. Köynəyin çox yaxşıdır. Bunu hardan almışsan? Ağdır da ona görə. İstirahət üçün hara getməyi xoşlayırsan? Antalya! Antalya. 1 milyon manatın olsaydı nə alardın? Ay! Aftafa? Nə alardın? Nə alardım yoxsa neyin yəni? Nə alardın? Nə alardım ha? Avtomobil! Opa! Aktör olmasaydın hansı peşəni seçərdin? Angarcı. Angarcı. Angarcı var da elə bir şey. İndi yəqin ki, təzə bir peşədir, elə düşünmürsən, özün üçün, özü orada görürsən. Alıver, alıverçi. Advokat ola bilər, rus dilində. Androloq da ola bilər. Alıverçi. Nə ola bilər? Androloq. Androloq. Öz problemlərimi bizim verişdə həll eləməyək. Yaxşı səsim var Fərda, bir mahnı zümzümə elə. Hə, amma anam başlasın. Anam, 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 qarib anam, sən yoxsun yanımda. Kimə dərt yanam, əllər yanam. Zarafat eləmişdim də oradan yaxşı səsi var. Çeçələ barmağın qəfil masanın ayağına dəyəndə nə deyirsən? Au! Au! Ağlan başlıyor da. Au da. Au! Au ola bilər. Aktör olmaq istəyənlərə nə demək istəyirsən? Ağlızı başıza yığın. Eləmin. Eləmin. Söz. Kimə paxıllıq edirsən? Atama. Azərkeşli etdiyin futbol komandası. Adana Spor. Çünki orada Şahruddin qapıdadır. Doğrudan odur. Adana. Adana Spor. Adana Spor. Atalar belə yerdə deyib. Nə deyib? Axşamın işin sabaha qoyma. Yox, sabahın. Axşamın işin sabaha qoyma. Qəşəng. Ən xoşuma gələn cavab oldu. Ən sevdiyin yemək hansıdır? Aş. Wi-Fi-nızın parolu nədir? A, 6, 6, 6, A. A böyük nə yoxsa? Birinci A böyük. A böyük, öbürsülər balaca. Çox sağ ol, Fərda Amin. Sağ ol. Xoş gəlmişsən, gəlişə bax. Çox özür istəyirəm, boyunuz neçədir? 1,83. Neçə yaşınız var? 20. 20. Sən nazı həssəsən. Gedirək, üzü o yana. 20 də hələ. 30 da. Yanmayan dura bilərik. Neçə ildir belə? Yanmayan dura bilərik, mənə yanmayan duraq sual verir. Gəlin, xahiş edirəm bura, xahiş edirəm. Rəhmət olmasın, gəlin. Mənim arıq gəlin. Əvvəllər kompleksim vardı, indi yığışıb o kompleks. Sual verin mənə. Belə deyim, dünyada minlərlə stand-upçı var və Azərbaycanda tanınmış xarici ən məşhur stand-upçı Cem Yılmazdır. Bəli. Səbəb məncə dilimizin eyni olmağıdır ki, biz o elədiyi zarafatları başa düşə bilirik. Bəli. Amma məncə Cem Yılmaz nə sizdən istedadlıdır, nə də ki yumor hissi sizdən daha güclüdür. Sualım belə olardı ki, dilimizin eyni olmağına baxmayaraq, niyə Cem Yılmaz Azərbaycanda tanınır, siz Türkiyədə tanınmırsınız? Əla sual.
Keçin orada. Keçin sən. Xanım elə belə çağırmamışdım mən. Türk dilini bəyənirik və çox sevirik. Amma bizim dil orada anlaşılmır, təəssüflər olsun. Bizim dil onların eski türkçəsidir. Elə bir ki, onların nənə babalarının danışdığı türkçədir. Və o da unudulmaq üzrədir. Bundan sonra bəlkə də zamanla ola bilər. Amma bizi də artıq 2-3 filmə çəkilmişik onlarla. Orada da artıq tanıyanlar olur, yəni şükürlər olsun. Amma stand-upçı olaraq əlbəttə ki, mənim yumum, məsələn, Şafak Sezər var dostumuz, tanıyırsınız yəqin ki. Çox məşhur aktyordur. O məni Selfinaz 1 stand-upundan sonra, baxış sayı 1 milyonu keçəndən sonra artıq başqa xarici ölkələrdə də stand-up izləyənlərin qarşısına çıxardılır stand-up. Şafak orada görmüşdü məni, Azərbaycanlı yığdı məni ki, Şafak buradadır, səndən danışmaq istəyir. Dedim, Şafak kimdir? Dedi, Şafak Sezər də, aktyor. Dedi ki, bəs Fərda ilə danışmaq istəyirəm. Yığdıq, açdıq, danışdıq. Mənə usta dedi Şafak, stand-up'a görə. Şükürlər olsun Allahıma. O, özü də yumurda məşq olan insandı. Şəfək işləq, çox böyük komediyandı. Aktyordur. Və sonra məni dəvət elədi Türkiyəyə. Getdik, onun ofisində görüşdük, nə bilim, çörək yedik, çay içdik. Sonra bir-iki dənə tədbirlər vardı, onlara qatıldıq, orada videolar da var, paylaşmışdım. İnan Allaha oturub mənə deyir ki, ya deyir, usta deyir, sən bunu nasıl yapıyorsun ya? Ya bunun bir şeyi vardır yani, illa ki vardır yani. Valla bir yolu yox yani. Stand-up eləmək istədi o. Afişaların adında vurdurdu. Birinci konsertdən sonra iptal elədi. Abi, çox böyük səhv elədim mən ki, girdim stand-up. O cür adam, o cür komediyan. Yəni, stand-up belə sıradan yəni, hər kəsin çıxıb ağzına gələnini danışdığı bir şey deyil. Fərdə, öz sualımı verim. O düzdürmü ki, stand-upda sən mütləq doğrudan da öz başıma gələn hansısa bir hadisəni danışmaqsan? Yoxsa özümdən mən oturub onu senari kimi yazsam, nə dərəcədə inandırıcı çıxır ki? Məncə senari də olur da. Yəni, necəsə həyatdan götürülmə bir şey olmalı. Stand-upın ki, tamı-tamına səmimiyyətdir, qardaşım. Onu deyirəm, bax. İstər öz başıma gəlsin, istər müşahidən olsun, istər kiminsə sənə danışdığı olsun. Amma illa ki, qulaqdan dolma bir şey olmalıdır. Kiminsə danışdığı, kimsə sənə hekayəni də danışanda, onu da o qədər səmimiyyətlə dinləməlisən ki, onun adından danışanda artıq səmimi olur. Yoxsa belə, bizim indi Selfinaz 2 stand-upımız Netflix-lə danışıqlar gedir. Əgər alınsa, onu alt yazı ilə orada verəcəyik inşallah. Həm Türk, həm İngilizdə, kim istəsə dili seçib baxacaq. İnşallah bəlkə ondan sonra biraz tərpəniş olar. Sevə-sevə gördüyüm heç bir iş də boşuna olmayıb. İllər sonra belə Interpapa TikTokda trend olur. Interpapa-ya, yəni 2005-2006-cı ilin filmləri, Öcək Atalar. Yəni, çünki ora can qoyduq. Azərbaycan kinoteatrında hələ verir. Narahat olmayan, bizi də oralarda sevəcəklər. Mütləq ki, sevəcəklər. Çox sağ ol, sağ ol, bizə görə. Amma, bacım, bir çəksən bəsdir, dayıb, so. Saxla, dayıb, valla saxla. Bir kart düşünün. Okarpu Havalimanında CIP VIP Lounge, 500 mil hədiyə, havalimanı transfer, Fast Track, Visa Fast Line, Premium Bank Lounge, Lounge Key, səyahət sığortası, roamingdə 2 GB hədiyə, sürücü xidməti və onlarla üstünlük var. Bu Premium Bankın Infinity kartıdır. Kartın imkanları olduqca genişdir və bankın ən yüksək statuslu mil kartı sayılır. Premium Bank təşəkkür edir. Xoş gəlmişsiniz. Adınız nədir? Röya İskəndərov. Röya xanım, nə işlə məşğulsunuz? Tələbəyəm. Harada oxursunuz? Azərbaycan Dövlət Pedagoji Universitetində. Çox gözəl. Buyurun, sualınızı verin. Fərda bəy, siz illərdir insanları güldürürsünüz. Və düşünürəm ki, bunu mükəmməl şəkildə edən ən istedadlı aktyorlardan biri və hətta mənə görə birincisiz. Bildiyim qədərilə güldürməyi bacaranları güldürmək biraz çətin olur. Mənə maraqlıdır, sizi bu cütlüklərdən hansı güldürə bilir? Cabir və Tahir İmanovlar, Rafael və Coşkun, yoxsa Elməddin və Müşfiq? Əslində, çox insanlar bizi yumorla məşğul olduğumuz üçün daha xoşbəxt sayırlar ki, o deyir, biz gülürük. Amma doğrudan bizim gülməyimiz də lazımdır və işin içinə girəndən sonra artıq hər şey adiləşir. Biri zarafat eləyəndə və siz adi bir şeyə qəhqənək çəkib güləndə biz əziyyət çəkirik onda. Biz də qoşulmaq istəyirik. Amma onu artıq biz çoxdan keçmişik o mərhələni deyənə gülə bilmirik. Ona görə qalır adam. Deyir, o yumordan başı çıxmayan adamlar güləndə başı çıxanlar zülüm çəkirlər. Bunun adiyyatı yoxdur. Ümumilikdə deyirəm. Bu cütlüklərə gəlincə hamısının çox böyük əziyyətləri var. İllərdir bizim kimi, onlar da əziyyət çəkirlər. Amma daha çox cütlüklərin içərisində məni güldürən Tahir və Cabir. Xüsusən də Cabir. Çox sağ olun.
Buyur dostum, adın nədir? Vüqar. Vüqar, nə işinə məşğulsan? Jurnalistəm. Nə gözəl saçların var sənin? Təşəkkür edirəm, o sizin gözəliyiniz. Sağ olun. Qoşan. Mənim də standart, tak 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 tak. Hazır, jurnalistəm. Mən uşaq vaxtı komedik aktyor olmaq istəyirdim. Atamla məsləhətləşdim ki, hansı aktyora baxa bilərəm, hansına məsləhət ümumiyyətlə izləyə bilərəm. Ziyavuş Aslan, ondan sonra Eldar Zeynalov, Yaşar Nuri və bu kimi aktyorlarımıza məsləhət bildi ki, baxıb nələrsə götürə bilərsən. Biz də balaca da baxıram ki, komedik aktyorluğa istərsəməz biraz marağı var və hansı aktyoru məsləhət bilirsiniz ki, ona mütəmadi baxsın və nələrsə götürsün? Var, yəni yenə deyirəm, o baxıb götürməklə deyil, o qurban olum sə. Bir yol seçir əsas odur ki, yəni o yolu bir nəfərdən görməsin. Mənim kimi əsas olaraq ki, götürsün. Anadan aktyor doğulmaq lazımdır. Çünki özünüz də bilirsiniz nə qədər İncəsənət Universitetimizdə görün nə qədər məzunlar buraxılıbdı, nə qədər. Bir də əvvəlki vaxt deyil ki, əvvəl deyirdilər ki, uşağım uşağa şərait yaradıblar, efirə çıxırlar, onu eləyirlər. Efirdə, hamı deyil, hamının əlində bir efir var da, hamı telefon. Bəli, buyur, bunu göstərə bilərsən. Hamı efirdədir də, bax, hamının əlində bir efir var. Sən burada da işıqlana bilmirsənsə, istedad yoxdur da deməli də. Çox üzr istəyirəm, ola bilər ki, bunun daxilində bir potensial var, amma potensialı necə, nə cür, belə deyək, yönətəcək, onu bilmir. Onu hər hansı bir aktyora baxıb yönətmək üçün. Aktyora baxıb yox. Çünki bilirsiniz, məsələn, onun üçün gimnaziyalar var, aktyorluq kursları var, məktəblər var. Ki, sırf müəllim nəzarəti altında, sırf kiməsə baxıb öyrənmək, şəxsən mənim həyat hekayəmdə elə bir şey olmayıb deyənə mən durum deyim ki, mən, bəli, Allah rəhmət eləsin böyük sənətkarımız Yaşar Nurinin bütün obrazlarına baxıb oradan necə götürmüşəm bilmirəm, amma bir şeylər, o mənim müəllimim olub da, virtual deyim, online. Yəni, aktyorlar ümumiyyətlə məşruaqda praktika kimi bir şeydir. Yəni, bir var ki, müəllim sizə keçir nə isə, bir var aktyora baxıb praktika kimi nəsə götürürsünüz. Yəni, o baxımdan dedim ki, hansı aktyorlar məsləhət bilirsiniz ki, onlara baxıb praktika bir şey olsun. Məsəl üçün, mənim yadımda da Elmətdin deyirdi ki, mən Uyda Finesə baxmışam, Uyda Finesi bəyənib gəlmişəm bu. Yəqin ki, elə bir tərzdə bir şey soruşur ki, baxmaq, görmək ki, mən kimi götürərəm? Bizimkilərdən soruşursan, yəqin bizimkilərdən, dünyada ola bilər. Türk dünya bizimkilər fərqi yoxdur. İndiyə qədər, indiyə qədər özümə gülməli gəlməyən heç bir şeyi sizə göstərməmişəm. Amma indi hal-hazırda heç vaxt deyə bilmirsiniz ki, hansısa bir adı yəni konkret deyə bilmirsiniz ki, baxın. Üzdə olan nə qədər aktyorlar var? Yox, siz məsələn. Səndən nə söylənə bilməz. Çoxdur, başa düşürəm. Amma bu sahədə sizsiz, peşəkarlar sizsiz. Mənim özümə dəfələrlə, yox, bəlkə də yüzlərlə yazıblar. Hətta valideynlər özləri xahiş edib ki, uşağımı gətirim, siz hazırlaşdırın. Özünüzü deyirsiniz. Sizə baxsın. Hə, əlbəttə ki. Məni deyiblər, amma mən özümü ona hazır bilmirəm, qardaş. Yox, mən evdə uşağa deyim ki, sizə baxsın. Hə, əlbəttə ki, deyə bilərsən. Yəni baxa bilər. Niyə də yox? Özünüzü məsləhət bildiniz ki, siz daha yaxşısınız. Uduzmayacaq, bəli. Uduzmayacaq sizə görə. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Xoş gəlmisən. Məndə belə. Çox sağ olun, hər kəs salamlayıram. Başda da Fərdə bəy sizi. Allah razı olsun, sağ olun. Fərdə bəy, siz bir il bundan qabaq komedixanadan çıxandan sonra komedixanaya alternativ olaraq Zarafat yana bir layihə açdınız, bəli. Düz-düz, təəssüflər olsun ki, bu layihənin ömrü qısa oldu. Amma məncə sizin uğurlu aktyor heyətiniz, formata uyğun səhnəniz var idi. Baba, başına bax! Bunun zaşıqasına bax, ya! Sən güləşə gedirsən, bala! Sizcə komedixanada olub da Zarafat yanada olmayan nə var idi ki, belə tez bağlandı? Bilirsən, əzizim, ümumilikdə hamısı komediyadır, ssenariyə bağlı olan şeylərdir. Ən çox da bağlı olduğu tərəf maliyyədir. Böyük heyətlə şəhərdən kənarda ezam olunur bütün televiziyanın nəyi varsa, səs avadanlığı, nə bilim, maşınlar ayrılır, işçi heyəti. O, bu yəni çox böyük layihədir, bu tipdə olan layihələr. Sadəcə olaraq kanalın gücü çatmadığı üçün dayandı, qərar belə oldu. Burada mənli, dilərim, sazım, Fərdə bir veriliş açdı, bağladı, açdı, bağladı. Elə bir şey, mənim atamın zavodudur, fabrikidir, oradan açıb burada bağlayıram. Elə bir şey yoxdur yəni. Açmışdıq, hə, onların da böyük ümidləri var ki, belə olacaq, elə olacaq. Sonra dedilər ki, valla bizim gücümüz çatmır, belə helə, gəlin bunu daha aşağı büdcəni eləyək. Daha aşağı büdcəni də onu eləmək mümkün deyil. Bəlli bir əziyyət var. Mən Fərdadan efirdən bu qədər səmimi cavab elə eşitməmişdim, inanın mənə. Yəni, nə var onu dedi, ya, mən söhbəti bilirəm, deyət oradan da nə var onu dedi. Mənim də bəlli bir gücüm var, mən layihəni verə bilərəm. Ki, hə, buyurun, belə eləyəcəm, belə eləyəcəm, belə eləyəcəm, belə eləyəcəm. O dedi ki, hə, gəlin 5-3 verəyim, 3 verəyim. 5 olmasın, 3 olsun. Bunun bunu nə, o bir şey lazımdır. Özdə də oradan belə danışırlar. Sonra dedi ki, üzələmə, iki elə. Bunu ikisi də elə. Öyle biri görsək ki, ortada heç nə olmadı ama. Ama çok istəyirəm ki, Azərbaycanımızda, xaricdən qonaqlar gələndə hər kəs, bütün aktyorlarımız, müğənnilərimiz açsınlar telefonu açsınlar, bax, bu bizim klipdir, bax, bu bizim verilişdir. Bunu çox istəyirəm. Azərbaycanımızı çox sevirəm, ona görə gənclərimizə deyirəm ki, qovun, qovun, yaradın, yaradın, yaradın. Çünki hər şey müvəqqətidir, bitəcək. 50 il sonra... Orada bizim veriliş var, Zarafatın yanaq.
Harda? Bir yana. O veriliş var orada. Mütləq var abi. Emil Abdullayev imzası ilə bu veriliş orada var. Və bu anda mən istəyirəm ki, bizim xüsusi sponsorumuz olan... Ha, belə deyirəm. Hoppa! Biz onun kızları, xanımları bugün yoxdur, biz onu özüm gətirəcəm. Nə danışırsan? Alqışlarla xayiş edirəm. Sağ ol. Was dancing to the jailhouse rock, dancing to the jailhouse rock, dancing to the jailhouse rock, dancing to the jailhouse rock. İki dənə velosipedim olub, ikisini də yaxşı oxuduğuma görə, yəni evdən mükafat olaraq da mən istəmişəm, deyiblər, rübliklərin 5 olsun, sənə velosiped alacaq. İkinci sinifdə bir velosiped almışdılar mənə, Lerikdə yaşayırdıq onda. O pişi rayonda, yəni Lerik rayonda götürsəm, bəlkə də 3 dənə velosiped var, bunun birini atam da o vaxtı prorabdır. Da velosiped çıxır elə bir kədən, qarajdan şey çıxdı, Lamborghini çıxdı, hamı yığılır başına. Amma sepi atır da bildin. Var uşaqlarda körüm, köhnə, 3 təkər, 3 təkər. Bu 2 təkərdir, böyründə də 2 dənə belə təkəri var. Biraz öyrəndim, o böyründəki təkərə çatdım, 2 təkər sürürəm. Belə hələ olsun bir günlərin dedi ki, davay yarışaq. Üz aşağı bir yol var belə, Univermaq da pilləkanlar gəlir buradan. Buradan düz üz aşağı gəlir, bulaqdır, bulaqdan sonra belə qalxırsan bizim evdir. O qədər də dəcəl uşaqdım, anam mən elə döyürdü, elə döyürdü, elə döyürdü abi yəni. Bilmirəm kimin anası kimin ətər döyüb, bilmirəm. Anam acımayıb mənə. Bilmirəm sevgidən idi, nədəndir, bərt döyürdü də məni. Atam yox, atam toçqadan çıtma vururdu belə, tək. Qoyan kimi burdan elə bir ki, göz yaşını bulağın oradan klapanın açıdır, belə dıyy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 
Hə, sürdük elədik, gəldik. Hə, davay, gedirik. Üzü aşağı üç təkəri versə bəttə var içimizdə. Belə öz uşaqlarımızdır. Hə, mübarizə uşaqlardır. Yenləndi oradan. Tepi də təzə yığdırıb qaqan. Aha. Sən gəldin, gəldin, mən gəlməyəm. Bulağı bir dənə sağ eləmək lazımdır da yüngül tormuzda. Onda bilim yüngül tormuz ki, bir dənə dalı belə elədim, keçdim. Hə, zıq qoyan kimi puf, atdı sep. Bulağında üstündən balamın canı belə. Qalxdım belə falan ki, mağam bulaqdadır. Babam, mağamıyam, söhbət edirdi, gülə-gülə belə ki, havada baxışdıq mağamdan belə. Düşdüm, düşməniz o paltarda yuyandan sonra o zibilli sular zatlar orada yığılır, sabunla mabunla. Söp düşdüm, fırlandım içindən durdum ki, ay mağana qarsan, ne ilirsən, ay mağana qarsan. Hiç bir daha ağrı zat hiss eləmirəm. O yadından uzaqdan uzağa mağam mənə əlindəki layka ilə vurdu deyəsən. Oymaq ilə söndüm. Ayıldım ki, abi, ondalara bu qolum cipsdədir. Doğrudan deyirsən. Bilmədi, mən yıxılanda qolum qırılmamışdı. Onu mənim mağam qırdı. Mayka qırıb onu. Mağam qırdı ki, sən nə qarırsan? Qolun qırırlar, elə şey eləyərlər. Seymir, sən qolun qırırlar. Özü qırır. Ondala, indiyə kimi o travma məndə qalıb. Doğrudan. Əsasımı yuyanda, ona görə mos sözündən zəhləm gedir mənim. Körpücük sümüyüm o vaxtdan qırılıb. Burada ulduzlu qonağımız var. Aha. Dünya şöhrətli ulduz, əfsanəvi Michael Jackson'ın qardaş oğlu buradadır. Xahiş edirəm, al üstünə. Haradadır o? Bu sırf Fərdaya görə gəlib. Bizim dili bilmir. Salam. What's your name is like 69 Fərda. Fərda. Hi, how are you? Söymə, gicləmə. Bizim qonağımızdır. Hər nədə özü bilər, amma söymə. Fərda, when she's pap. Maraqlı. She's pap, baba. What? This is Sevirəm. Sən deyim, sən də Röyə'yle duet oxuya bilərsən, ha? Mən bunu bir dənə nəqd edeyim, mənə də deyənin. Bunu nəqd edeyim, razıyam. Oh, mənə də deyərunin. Bilmədim, nə dedi yani? Bir dənə xayiş eləm, Michael Jackson kimi bir dənə eləsində onun. Ya, au, bu, hamısını eləmək istəyəm bir dənə. Bovary. Hoppa! Oba, qışlar gəlsin. Bravo! Qoxmadın mı? Qoxmadın mı? Çox əyalı idi, çox sağ ol. Qoxmadına bax, hə. Amma bir balaca şiddi yığışdı, xayiş edəm. Keç əyləş. Dostum, xoş gəlmişsən. Salamlayıram hər kəsi. Sərbəst güləşlə məşq olsan, yoxsa? Qaydasız döyüş. Qaydasız döyüş. Deyirəm də nəsə var. Adın nədir? Sahib Qasımov. Nəsə bir nəticələrin var? Bəli, bəli. Hansı nəticələr? Respublikada ikinci, birinci yerlər. Hava olun. Alqışlar sənindir. Qardaşım, o şalvar bandamın şalvarıdır. Bəli, bəli. Ondandır. O bizim hansı? Olur. Bir yerə oynaya bilərsən, yadındadır. Ay can. Qaqas belə yenirdi axı. Sənə nə? Darıxma. Ola oynayırdı. Ayla, Mahmet hafsaydı bomba olardı ya. Mən tələbəyəm.
belə desək, gənc aktyoram, yəni aktyorluqla məşğulam. İstəyirəm sizin yolunuzdan gedim. Özüm də İqtisadi Universitetində oxuyuram. KVN-də də iştirak eləmişəm. Gəncəyimin də qolunu dirsəyimə kimi qatlaya bilərəm. Başqa nə etməliyəm sizin kimi uğurlu aktyor olmaq üçün? Normalda fərq nədir? Qadın beyni 5-5 Galenwagen benzindir, kişinin beyni 2-7-7 qat. Jim vura bilərsən. Əlbəttə. Əsas şeylər eynidir də məsəl işdə. Başqa nə edə bilərəm? Allahdan bu gün o pəncəyi geyməmişəm mən. Sonra bir dənə qoydasız döyüşəliyər deyir burada. Andola Allaha deyirəm ki, mən şansım üçün həmişə təşəkkür edirəm Allaha. Məndən də istedadlı aktyorlar var Azərbaycanda. Şansın yoxsa, xeyri yox. Mən sadəcə Tanrım belə istəyib, Yaradan belə istəyib, qardaş. Mənlik deyil, bu, mən bunu evdə düzüb qoşub bir şey hazırlamamışam, çıxın belə eləyim. Yazmaq da mənim içimdən onu istəyən odur, otur, bunu yaz, bunu yaz, bunu elə. Sən əgər doğrudan da mənim kimi, Fərda kimi aktyor olmaq istəyirsən, bu mənim üçün böyük lütfdür. Sadəcə hər şeyin zarafatını eləmə. Bir dənə onu məsləhət verə bilərəm sənə. Lüt. Yəni, ilk ağla gələn zarafat deyil, o hamının ağlına gəlib, ona əmin ol. Sağ ol. Sənə uğurlar. Gözəl auraya görə, bu işıqlı zava görə, bax bu dadlı təamlara görə, görəm maşallah hamın masasında olan maraqlı-maraqlı yeməklər var. Bu bütün yeməklərə görə Montana Restepapa öz təşəkkürümüzü bildiririk. Montana Restepapa! Çox sağ olsunlar. Əgər ətrafınızdakı işıq harmoniyası və özünüzü seyirli bir məkanda hiss eləyirsinizsə, yediyiniz yeməklərdən ləzzət alırsınızsa, deməli siz Montana Restepapdasınız. Bakının ən unikal restoranı olan Montana Restepapda adi günlərinizi də unudulmaz xatirəyə çevirə bilərsiniz. Montana Restoranı çox sağ olun. Xoş gəlmisən. Xoş gördük. Adınız nədir? Öndə qardaş deyin. Qovuna nə bağlamısan? O nədir? Tatudur. Tatudur. Ha, krokodilə yumruq vurmusan? Nə işlə məşğulsan ya? Ehtiyatlı olmaq axranam. Ehtiyatlı olan axran. Axran? Bəli. Yəni kimsə xəstələndi, gəlmədi, çağırılın Nihat. Ehtiyatdan çağırılır. Hə, can güdənsən sən normalda? Yoxsa nə axranı? Zabit olaraq ehtiyatlı olan zabit olur. Can axranı. Can axranı. Can axranı. Can güdən də qadır, can axranı da. Can başında da. Yox, can həkimi eşitmişəm, can axranı. Can axranı. Can həkimi də eşitmişəm. Can həkimi də növünə məşğul olmusan sən belə? Trenajör əvvəl məşğul idim. Trenajörda məşğul. Trenajör. Səni özü qorumağa adam lazımdır, onu deyirəm. Sən kimi qoruyacaqsan abi? Sən çox mülayim adamsan. O axranlar sən. Üzündə də o şey yoxdur, sən. Günahsız. Dostum sağ ol, ver buyur. Verişlərin birində deyimsiz ki, bir gün plastik əməliyyat elətdirsəm, özümü full dəyişəcəm. İndi bu demək istədiyiniz, yəni bu sözünüz bu yumor hissinizə də daxildir. Yəni siz yumor hissinizi də dəyişəcəksiniz. Yumor hissi o mənim canımdadır. O heç vaxt da dəyişməz. O ki qaldı müdaxiləyə, sənət insanı tamaşaçısına gözəl görünməsi üçün, qəşəng görünməsi. Çünki biz nümunəyik də. Nə qədər tökülürsənsə o qədər belə baxılır ki, hə də bu da mənim kimi yeyib içirir elə. Hə? Mən o bir restoranda olmuşam. Bu da Allah bilansı restoranda olub da. Mənim yumor hissim heç vaxt dəyişməz. Sən ondan qətiyyən narahat olma. Əgər nə vaxtsa nəyiməsə baxıb gülmüsənsə, deməli sənə də ilişdirmişəm. Axıra kimi də bir yerdə. Oldu. Qola bax, bədənə bax. Cavab qan elədi səni? Biraz. Yəni nə qan eləmədi? Mənim maraqlıdır. Elə belə dediyim söz gəlişi dedi o. Sürəyimiz olmadı. Bu işarədən xəbərin var da? Bəli. Nə var, nə var, şotu başqası versin deyənə. Ayıbdır ya. Ayıbdır, ay can axıranı, ayıbdır. İndi dostlar, xahiş edirəm hamınızdan. Bax, verişin sonudur. Bütün cavabları eşitdiniz, bütün hekayələri eşitdiniz. Fərda amma düzün deyin. Fərda nə dərəcədə səmimi idi bugün, dostlar. O baxır gözlüyü görür, padriqalarım nə qaldıracaq, mən də onu qaldıracaq. Aha. Düzünə də dostum, tuta bilər. Dostum, sən möhtəşəm insansan. Sən dəqiqləşdirmisən, sonra deyəcəksən, mən bilmirdim. Siz narazısınız. Nədən? Düşünürəm ki, Fərda bəy verilən suallara daha yumoristik cavablar verə bilərdi. Dur ayağa. Yox, daha yumoristik cavablar verirsən. Yəni ki, yəni verilən suallar o ayrı şeydir. O qədər yumoristik ayrı şeydir. Yəni ki, düşünürəm ki, çox ciddi cavablar verdiniz. Onun səmimiyyətə nəsə bir aidiyyəti var sizdə? Yəni səmimi idi cavabında yoxsa yox? Siz Fərdanın gülməli tərəfini görmək istəyirsinizsə, Fərdanın stand-up-ları var. Və stand-up gözlənilir nə vaxtsa bir konsert, hansı nəsə bir gözlənilir? İnşallah Allah bu ilin sonuna Allah qoysa turnesini də eləyəcəm təzə. Bax, gözəl bir xəbər dedi sizə Fərda. Allahın izni. Verişin adı belədir. Zarafat bir yana, səmimiyyət olsun. Amma gülmək istəsəz, Fərdanı doğrudan da səhnədə görsəz, onu nəyə görə sevirsiniz, məhz ona görə ora getmək istəyirsinizsə, ilin axırında Fərdanın möhtəşəm bir konserti olacaq. Onu da burdan ilk dəfə biz reklam edirik. Fərdanın stand-up-ı. Baxacağam, sən orada görüm anlaşılmaz. Çox sağ olun, çox sağ olun ki gəldiniz. Çox sağ olun. Xoşuma gəlməyən məqama gəlib çatdıq. Nə oldu yəni? Hesab baxdı, hesabı deməli. Yəni bir nəfər qalib gəlmisən. Mən əvvəldə demişdim hesabı kim ödəyəcək. Baş sponsorumuz olan Premium Bankın POS terminalı gəlsin dostlar. Həmişə kimi hesabı mən ödəyəcəm hər nəcad. Bəlkə Fərda ödəsin. Fərda niyə ödəsin? Fərda o qədər səmimiyyət göstərib. Fərda. Niyə yoxdur ya bura? Ha, onda ödə.
Artıq vardı karton premiumdan sənə hədiyə verilmiş. Nuş olsun dostlar, hanınıza nuş olsun. Avtomobil müəllim elə bilirmiş, nicat verəcək, ona görə rahat rahat. Ha, qurban olsun. Çox sağ ol dostum. Hə. Təşəkkür edirik sizə bu suallara görə. Nuş çox sağ olun ki, gəldiniz. Çox sağ olun ki, bizimlə oldunuz. Çox sağ olun ki, Fərdəyə bu sualları yönləndirdiniz və Fərdə, sən çox sağ ol ki, bu dərəcədə səmimiydin ki, bu verişə gəldin. Sağ ol, Fərdə, çox sağ ol. Bu almışlar sənindir. Mən bu hündürdə olsaydım, nə olardı? Hər şey üçün çox minnətdaram. Sizlər, əqiqətən Azərbaycanda bugün gənclərimizin, televiziya tamaşaçılarımızın izləməsi üçün bax belə zövqlü proqram hazırlayın. Çox sağ ol, Fərdə. Rəngli və zövqlü. Çox sağ ol. Çox təşəkkür, çox minnətdar. Səni hər zaman burada gözləyirik. Bugün mən sizlə bərabər həqiqətən dincəldim. Zarafat bir yananı mütləq hər buraxılışını izləyin, amma bu buraxılışdan daha olmayacaq. Elə belə deyim, yazılır. Sağ ol, Fərdə. Sağ ol, gəldin. Bu buraxılış bitdi, amma düz bir həftədən sonra 20:00-da şənbə günü görüşürük. Bir də ki, o kommentlər yazın, Nicat, səni çox sevirik, səndən bir dənə deyil, Azər belə də o deyil. Məncə yazmıyım. Bəli, kommentlərdə onu yazın, gözləyəcəm, baxacam. Fikirlərdə yazın ki, qonaq səmimiydi yoxsa yox. Mənə elə gəl, siz də aktiv olsanız, bizə daha çox kömək edərsiniz. Sağ olun, bir həftədən sonra görüşərik. Hələ deyək! Тряпка обнимал тебя, но ты не поняла. Южный ветер, близок май. Окунаюсь, дрожь от мысли, что ты без меня. Вновь играет во мне печаль. В глупых кадрах, как с тобою, были вдвоем. Но я не стану бить твою дверь. Закрыл ее я сам, туда не вернусь. Отпускаю, все позади. Слышу, крик, прости. Больше не вернусь, больше не вернусь. Смотрел твои глаза, но там была пустота. Больше нет чувств, я тебе клянусь. Крепко обнимал тебя, но ты не поняла.